bir əsər rubrikasında Respublikanın xalq artisti Faiq Ağayevin ifa etdiyi Ömür Bumu mahnısından söz açacağıq. Ömür Bumu mahnısı 2006-cı ildə Faiq Ağayevin repertuarına əlavə edilib. Bu əsərin musiqisi və sözləri Göfər Həsənzadəyə məxsusdur. Necə gözəl, həzin və hər kəsin qəlbində iz qoyan musiqi. Ömür bumu, gələr gedər nə etsən ayrılıq sonu. Ömür bumu, çalış vuruş imtihandır hər addımı. Ömür bumu, həsrət odundan keçir sevginin yolu. Ömür bumu, sensizliği mənə verən anı. Qeyd olunan musiqinin klipi Faiq Ağayevin rəsmi YouTube kanalına 7 il sonra əlavə edilib və yarım milyondan çox baxış toplayıb. Eyni zamanda bu musiqi hit-paradları da darmadağın edərək Faiq Ağayevin nə qədər sevildiyini bir daha sübut etdi. Mahnı düz 5 həftə öz dövründə Bakıda ən çox satılan mahnı da oldu. Səbəbi yox göz yaşlarımın, sən buna layiq deyilsən ürəyim mənim. Həsrət dolu baxışlarımın ünvanı kədər. Yalan sadan sirdaşlarımı hədəfinə çevirmisən ümidim mənim. Sevilməyi heç bacarmadım bir ömür qədər. O zamanlarda Faiq Ağayev mini film kimi klip çəkdirən yeganə ifaçı idi. Eyni zamanda öz kliplərində ən cəsarətli kadrlarda da çəkilən yeganə sənətkar idi. Klipdən söz düşmüşkən klipin rejissoru Ülfiyə Könül idi. Başrollarda isə Respublikanın xalq artisti Faiq Ağayev və Respublikanın xalq artisti Ayan Mirqasımova çəkilmişdi. Klip möhtəşəmliyi ilə ssenarisi ilə sizcə də çox gözəl deyilmi? Daha sonra isə bu möhtəşəm əsərə başqa bir nəfəs verildi. Bu dəfə isə onu Mərdan və Cemil ifa etdi və 1 milyondan çox baxış topladı. Əlbəttə ki, bu Faiq Ağayevin ifalarının bir daha aktuallığını sübut etdi və o ifalara hələ də hər birimizin hər zaman ehtiyacı var. Səbəbi yox göz yaşlarımın, sən buna layiq deyilsən ürəyim mənim. Həsrət dolu baxışlarımın ünvanı Sonda isə hər zaman olduğu kimi keyfiyyətli musiqilərə ehtiyacımız olur və olacaq. Bu yolda isə əzizimiz Faiq Ağayev, sizin ifalarınıza, sizin səsinizə, sizin mədəniyyətinizə ehtiyacımız var. Siz ifa edin, siz yaradın, siz bizi sevindirin. Biz isə sizin ifa etdiyiniz o keyfiyyəti insanlara çatdıraq. Bir ömür kadar.